Bakıda Yaşam Tib Mərkəzinin baş həkimi kardioloq professor Ceyhun Haciyev çalışdığı xəstəxananın qarşısında qayna tərəfindən döyülüb. Hadisə Fətəli Xan Xoyski küçəsi 112 ünvanında baş verib. Olaya səbəb Ceyhun Haciyevin mərhum həyat yoldaşı Zenfira Haciyevin adına rəsmiləşmiş Şamaxıdakı mənzil olub. Zenfira Haciyevin qardaşı Sahib bacısının vəfatından əvvəl onun adına 45 min manat kredit götürüb. Əvəzində Şamaxıdakı evi bacısının adına keçirib. Zenfira Haciyevin vəfatından sonra Ceyhun Haciyev kreditdən xəbər tutub və evi Qızıl Leylanın adına rəsmiləşdirib.